Musayev Rüstəm Nurəddin oğlu, 11 yaşı var. Bakı şəhəri bir saylı incəsənət gimnaziyasında oxuyur. Çox ağır xasiyyəti ilə hələ bu yaşlarından seçilib. Mənim musiqi həvəsim 2-3 yaşlarından yaranıb. Uşaq vaxtları mən nağarada və skripkada ifa edirdim. Bu şəhərdə və Planet Finance Bakunun konsertlərini izləyirdim və aktorları parodiya edirdim. Ən böyük arzum musiqiçi və bəstəkar olmaqdır. Bir gün mən məktəbə gedərkən, məktəbin foyesində gördüm ki, afişa atılıb. Afişada gördüm ki, Azərbaycan Səs Bala yarışması başlayır. Məndə yarışmada iştirak etmək həvəsi yarandı. Bu istəyimi atama söylədim və beləliklə yarışmaya qatıldım. Mən bu həftə sizin üçün Zbizhiv Baku mahnısını ifa edəcəm. SMS kodum 56-dır. Mənə dəstək olanlar səs versin.